Salam əziz izləyicilər və Azərbaycanda C27J Spartan İtaliya və Amerika birgə istehsalı olan hərbi taktiki təyyarəsini, yükdaşıma təyyarəsini aldı və Alenia Aeronautica İtaliyanın və Lockheed Martin Amerika şirkətinin birgə istehsalı olan bu C27J Spartan axır ki bu ay ilk nəqliyyəsini, bir samaya təyyarəsini gətirdi və ondan bir neçə dənəsini almışıq artıq. Və bu hansı ölkələrdə var? Amerikada, Avstraliyada, İtaliyada, Yunanda və artıq Azərbaycanda da var bildiyiniz kimi. Bir neçə ölkə buna düzdür, iddialıdır. Amma bu təyyarəni əldə edən dövlət bir neçə dənə işini yüngülləşdirir. O ki, dava gedən yerlərdə yardım atılması, yardım paketlərinin atılması əlavə olaraq istədiyi hava şəraitdə və belə deyək də aeroport, o təyyarə qonma yeri düz əməlli olmayan yerdə belə bu samolyotlar eniş edə bilir, qumluğa eniş edə bilir ki, bu da əlverişli şəraitdir. Qiyməti 53 milyon dollardır birinin. 150 heyət maksimum daşıya bilər, 2000 kilometr uçuş məsafəsidir və 9 kilometr hündürlüyə kimi qalxa bilər. Maksimal yük qaldırma ağırlığı 32 tondur və maksimal sürəti isə 602 km/saatdə gedir. Bildiyiniz kimi bəzi ölkələrdə bu təyyarə olmadığına görə bir neçə dənə çətinliklər çəkə bilirlər. O ki, əsgər daşımadır, yardımların atılmasıdır hava şəraitində, blokadada olan yerlərə və bu samolyotlardan da, misal kimdə varsa, digərləri götürüb istifadə edə bilər, təbii ki, yəni ki, yardım formasında. Belə izləyicilər, texnologiya bizim kanalda, hərbi texnologiyalar və startup, hər şey bizim kanalda, Arazi TV-də bizimlə olun. Sağ olun, əzizlər.